Real'dasınız. Hazırda biz Bakı Ələt yolu istiqamətindəyik və burada sözün həqiqi mənasında ucu bucağı görünməyən tıxac müşahidə olunur. Bu tıxacın əsas səbəbi bayram qabağı və məhz həftə sonu Ezami adından Respublikanın ayrı-ayrı bölgələrindəki istirahat zonalarına getmələrlə bağlıdır. Məhz görünən bu proseslə bağlı olaraq Daxili İşlər Nazirliyi vətəndaşlara xəbərdarlıq edir. Xəbərdarlıq nədən ibarətdir, onu sizin diqqətinizə çatdırmaq istərdim. Koronavirus infeksiyasının yayılmasının qarşısını alması məqsədi ilə ölkənin bəzi şəhər və rayonlarında tətbiq edilmiş, sərtləşdirilmiş düzü karantin rejiminə əlaqədar həmin inzibati ərazilərə, bir də diqqətinizə çatdıram, həmin inzibati ərazilərə giriş-çıxış yalnız müvafiq ezamiyyə vərəqələri və ya icazə ekov.az portalına daxil olmuş məlumatlar əsasında həyata keçirildiyindən son vaxtlar xüsusilə Bakı, Cümrayət və Abşeron rayonunun ərazisində yaşayan və işləyən şəxslərin kütləvi şəkildə ailə üzvləri ilə birgə məhz həftə sonu və bayram qabağı ezamı adı ilə Respublikanın ayrı-ayrı bölgələrindəki istirahat zonalarına getmələri müşahidə olunur. Verilən icazədən suyu istifadə edən, diqqətinizə bir də çatdıram, verilən icazədən suyu istifadə hallarının qarşısını alması məqsədi ilə bir daha nəzərə çatdırılır ki, həftənin şənbə və bazar günləri, habelə bayram günləri xüsusi karantin rejimi tətbiq edilmiş inzibati ərazilərə giriş və ya çıxış etməyə cəhd edənlər karantin postlarından buraxılmayacaq. Daxili İşlər Nazirliyi vətəndaşları xəbərdar edir ki, sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq olunan şəhər və rayonların inzibati ərazilərində, o cümlədən istirahət mərkəzlərində polis və daxili qoşunların hərbi qulluqçuları tərəfindən mütəmadi olaraq reydlər keçiriləcək və bu zaman iş icazələrindən sui istifadə edərək istirahət mərkəzlərində olan şəxslər aşkar ediləcəyi təqdirdə belə icazələr ləğv olunacaq. Ha belə onlar qanunvericiliyə uyğun olaraq məsuliyyətə cəlb olunacaqlar. Bütün tədbirlər vətəndaşların təhlükəsizliyinin təmin edilməsi, Azərbaycanın hər bir sakininin sağlamlığını qorunması məqsədi ilə həyata keçirilir. Bir daha diqqətinizə çatdırım ki, bu Daxili İşlər Nazirliyinin hazırda görünən proseslə bağlı əhaliyə bildirdiyi xəbərdarlıqdır. Lakin xəbərdarlıq olmasına baxmayaraq hələ də şəhərin bu istiqamətində, yəni Bakı-Ələt yolunda bu cür tıxacların olduğu müşahidə olunur. Bu isə istənilən bir qəza təhlükəsinin yaxud da indiki şəraitdə pandemiya təhlükəsini nəzərə aldıqda xəstəlik ehtimalını daha da artıra bilər. Həmçinin bu görünən hadisə qoyulan xəbərdarlıqların ciddi şəkildə pozulması deməkdir və bir daha sakinlərin və rayonlara üst tutanların Ezami adından rayonlara üst tutanların bu ciddi şəkildə qayda pozuntusunu aşkar edilməsinin bir daha sübutudur. Lakin buna baxmayaraq polis əməkdaşları da müvafiq olaraq mütəmadi şəkildə öz işlərini həyata keçirirlər. Hazırda biz dayandığımız yerdə polis postu bizdən bir qədər irəlidə olduğuna görə oranı tam göstərmək mümkün deyil. Lakin bizim gördüyümüz müşahidələr əsasında orada polislər postlar əsasında xidmət aparır və müvafiq yoxlamalar həyata keçirilir. Bir daha diqqətinizə çatdırım ki, biz hazırda Bakı-Ələt yolundaydıq və burada müşahidə olunan sıxlığı sizin diqqətinizə çatdırdıq. Realdasınız, realı izləməyə davam edin.